Oyda, buna bak, gözüm şişir. Baxın. Şişməyib axı. Heç nə yoxdur. Necə şişməyib? Nə olub ki gözümə? Şey işte kafenin qabağından keçəndə bir dənə qızla toqquşdum. Küləydi deyə saçları girdi gözümə, kapillarlarım partladı. Qan çəkib gözüm. Yəqin bir gözü kör olacağam. O birisi gözüm var, narahat olma. Yəni baxın dedim. Ay qız, heç nə yoxdur ya. Prosta biraz qıcıqlanıb, qızarıb və salam. Şişirtmə də bu qədər. Mən nəyi haçan şişirtmişəm? Lalə, sənə bir dənə söz deyəcəm, amma mənə döyməmişdən qabaq qulaq as. Səndə hər şeyi bir az şişirtmək bacarığı var. Bir az. Bir az yox, çox var. Mən heç nə şişirtmirəm. Yadıma salın görüm, nə şişirtmişəm. Keçən dəfə ayaq barmağım deyib divana. Çürüyüb düşəcək indi barmağım mənim. Keçən dəfə də yolda təsadüfən oğlan belə yüngülcə çiyini vurmuş sənə. İki gün əlvağdan qaraya vurmadın ki, qolum ağrıyır, deyəsən körpücük sümüyüm sınıb. Mən heç nəyi şişirtmirəm. Sadəcə olaraq mən çox emosional bir xanımam. Emosional yoxsa əsəbi? Emosional dedim, deməli emosional. Əsəbləşdirmə məni, indi gözlərini çıxardaram. Çox emosional olma. Üzün, gözün qırış olacaq birazdan. Deyirəm, qızlar, siz çox fərqlisiniz, elə fərqli qütblər kimisiniz. Yəni, Lalə, sən nə qədər hər şeyə belə tez reaksiya verən, tez özündən çıxandısa, Çınar da bir o qədər belə hər şeyə rahat yanaşan, heç nəyə fikir verməyəndir. Bəs mən necəyim, qızlar? Sənsə iki qütbün arasından keçən meridian. Biraz nazi meridian. Bəli, nazi və çox özündən razı meridian. Düz deyirsən, nazi özündən razı və... Yaxşı, başa düşdüm, başa düşdüm. Yəni, mən iki üzün arasındayım. Yəni, mən balanslıyam. Yəni, Lalə, sənin qədər çox sərt də deyiləm, nə də Çınar qədər yüngür deyiləm. Mən idealam. Və salam. Sonra da deyirsiniz ki, mən nəyisə şişirdirəm. Bu deyək, gələ. Sən hadisələri şişirdirsən, o özünü şişirdir. Mən gözələm. Ay Allah, hansı evdə qalmaqdan? Boğazın ağrıyar.